Azərbaycanda alimlərə verilən dəyər istiqan edirmi? Dəyər və qiymət müqayisədə bilinir. Təbii ki, qanı eləmir. Yəni, digər ölkələrdə alimlərin aldığı maaşlarla tutaq ki, Azərbaycanda aldığı maaşı müqayisə eləyəndə bu yerlə göy arasında iki qədər fərq eləyir. Məsələn, mən iki gün bundan öncə institutdan xaric olundum, işlədiyim institutdan da. Məsələn, böyük elmi işçiydim və mənim maaşım cəmi 270 manat idi. O da 40 manatı 2 ay idi ki, necə qalxmışdı. Ondan əvvəl 230 manat idi. Türkiyədə isə yəni alimlər doğrudan da normal insan kimi dolana bilirlər və təsadüfü deyir ki, Azərbaycan alimlərinin istedadlı olan qismi, bacarıqlı olan qismi çoxdan artıq Türkiyənin universitetlərinə köçlərini salıblar və orada dərs deyirlər. Əlbəttə, yəni, iş tapmaq da Türkiyədə o qədər asan deyil, çünki dünyanın müxtəlif ölkələrindən, yəni şərait o qədər gözəldir ki, işləmək üçün məsələn Türkiyəyə gəldilər. İlk növbədə də Türk cümhuriyyətlərindən və müsəlman ölkələrindən. Eyni zamanda tutaq ki, yazılan əsərin qanarar məsələsi. Məsələn, tutaq ki, bizdə institutda mən ildə bir kitabım institut tərəfindən çap olunurdu və buna görə heç bir qanarar filan yox idi. Kitab institutun mülkiyyəti hesab olunurdu. Amma digər ölkələrdə, məsələn, bu və ya digər kitabın yazılması üçün, elmi əsərin ortaya qoyulması üçün ayrıca pul ayrılır, yəni qrant şəklində və alim tutaq ki, bir kitabın qrantı hesabına aldığı pulla, məsələn, bir 10 il, 15 il heç bir körlük çəkmədən dolana bilir. Azərbaycanda bu yoxdur. Bəs bu nəyin nəticəsidir? Heç nə. Hakimiyyətdə olanların oğurluğunun nəticəsidir.